Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovadan qazilərə qarşı hörmətsizlik olunub. Belə ki, kanalımıza müraciət edən iki qazi, Orxan Məmmədov və Rəşid Həsənov bildiriblər ki, icra başçısı 11 nəfər qazi ilə onlarla görüşüb, problemlərini dinləyib və onlar işlə bağlı çətinliklərinin olduğunu dilə gətiriblər. Lakin görüşdən sonra Abşeron icra başçısı sözünü tutmayıb və qaziləri işlə təmin etməyib. Qazilər həmçinin onu da qeyd edir ki, icra hakimiyyətinin saytında onların işə düzəldiyi haqqında yazı gedib. Daha ətraflı video reportajda. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Məmmədov Orxan, Rəhim oğlu. Nədən bağlıdır Orxan problem? Bizdə problemimiz Abşeron rayonu Xırdalan şəhərində icra başçısı ilə bağlıdır. Vətən müharibəsində iştirak etmişik, gəldik görüşək. Yəni zorla zora qəbuluna düşdü. Qəbuluna düşdü, 11 nəfər veteran getdi, görüşdü. Hamımızın dərdinə maraqlandı. Sabahsı gün internetdə oxuyuruq ki, saytda, Abşeron icra hakimiyyətinin saytından ki, güya bizi hamımızı işlə təmin olunmuşuq. Yəni ikimiz ancaq danışmışıq işlə bağlı, o da ki, boş söhbət olub. İndi də zəng eləyir icra hakimiyyətinə ki, bəs nə oldu, nə tər oldu? Deyir, bura işə düzəltmə bürosu deyil. Get kimə şikayət etsən elə. Bəs yazmışdılar ki, bəs qazilərdən görüşdü. Hamısı görüşdü bizlə. Görüşdə siz də olmuşdunuz? Xeyr, olmamışıq. O şəhidə xiyabanı. Xeyr, getmədi yürüşə. Amma ki, yalanla adımız da gedib orada. Ki, sizi də çağırıblar. Bəli, bəli. Vətən müharibəsində harada döyüşmüşdünüz? Talışda, Suqovşan istiqamətində döyüşmüşük. Oralarda döyüşmüşük. Gəldik burada, yəni ki, özümüzü nəyəsə, yəni danışanda da deyirlər ki, yəni nəyəsə müqabilində bir şey soruşmuyor. Məsəl üçün, bizdən qabaq ora bir nəfər də yaxınlaşdı. Başçı onunla da, yəni biraz əsəbi danışdı ki, yəni mənə görə getməmsən ki, dövlətimə görə getmirsən, mən də yazmışam, mənə aparmadılar. Yəni biz nəyəsə müqabilində heç nə istəmirik. Sadəcə olaraq deyirik ki, bizi işlə təmin eləsin. İndi də yəni nə bilim məşğulluğa da gedirik, məşğulluq da bizi göndərir falan yerə. Yalandan da 300 manatlıq işə göndərib. İndi qardaşın özü də danışsın. Qardaşa görə işlə danışıldı ki, getsin ora. Həsənov Rəşid Mirqamətoğlu. Vətən müharibəsində könüllü getmişik 20 nəfər. Getmişdi icra hakimiyyəti. İcra hakimiyyəti də düzdür. Bizi göndərdi. Bir sex var idi ora. O sexə də getdi, dedi zəng vurarıq, nə bilim. Hələ gözləyirik də. Kim göndərdi? Abşeron icra hakimiyyətindən kim göndərdi? İradə xanım. Özü şəxsən qəbul eləmişdi? Bəli, bəli. Nə dedi qəbulda sizə? Qəbulda zəng vurdu sexin rəisinə. Rəisi də düzdə özü görüşmədi. Başqası bizi şey elədi. Yəni qəbul elədi. O da dedi zəng vurarıq. Bir şeylə ki, boş söhbətdə yalnız da reklam üçün oldu məncə belə bir şey ki, yəni təkcə biz deyilik, 11 nəfərik. İndi hamısına da demişəm ki, hərə bir yerə gedir, birini göndərirlər falan yerə, hamı da gündə yığır icra hakimiyyətinə. Deyir ki, burada bizim işimiz yoxdur, bizdə nə iş varsa onu verə bilərik. Dedim, baxçı sizdədir, sənət verdim ki, heç olmasa qohumum girsin, işə girsin, yoldaşım girsin. Gedirəm indi ora ki, bəs baxçıda boş yer var da, gedim bu dəqiqə pulum verim, gedib girəcək işə. Deyir, yoxdur. Hamısı yəni ki, boşdur da, indi bilmirik dərdimizi kimə danışaq, kimə deyək. Bəs siz demədiniz ki, biz vətən yolunda qanımızdan keçdik, getdik? Deyir, hər şey demişik, hamı deyib də hamı. Orada indi videoda, orada müsahibədə belə bir söhbət olmayıb. Yəni orada başqa cürə söhbətlər danışılır. İndi, nə danışılır, deyin də? Ki, video müsahibədə indi biz baxdıq o videoya, deyilir ki, oradakı bizi işə görə gəlmişik. Düzdür, 11 nəfərdən ikimiz iş üçün gəlmişdi. Qalanları hərə bir şey üçün, biri evində problemi var, biri nə biləmə, işığa görə borcu var. Biz döyüşdə olanda vallaq heç kəs bizlə maraqlanmayıb, bizim ailə ilə maraqlanmayıb ki, nə tər olur, nə tərdir vəziyyət. Gələn gündən getdiyi düşək qəbuluna düşəmirdik. Elə bütün günü oradaydıq, deyirdilər ki, pandemiyaya görə qəbul eləmirlər. Ali Başkomandan Xırdalana gələn kimi biz getdik yaxınlaşaq, sabahsı gün bizi qəbul elədilər ki, narahat olmayın. O da ki, indi elə boş söhbəti yenə həminki kimi yığırıq, nə tər eləyir, istəyirsiniz bir də yığaq, yalnızda yığaq, deyəcəklər ki, yəni kimə gedib şikayət eləyirsən elə. İndi bəlkə yığaq. Yığaq da, yəni yığmaq, siz yığaq bir dənə zəng eləyək. Bugün getmişdiniz mi ora? Bu günləri zəng etmişdim. Xanım götürdü telefonu, dedi, valla bura işə düzəltmə bürosu deyil. Yəni xanımın özü də, başçının özü də dedi ki, hara şikayət eləyirsiniz eləyin.